Deməli, gördüyünüz bu əti bu günləri mənə Yasamal rayon JEK-indən çağırdılar, zəng etdilər daha doğrusu və orada qurban payım olduğunu qeyd etdilər və oraya yaxınlaşmağımı istədilər. Yaxınlaşdım və oradan götürdüyüm, baxın bu ət, baxın əsin alına. Yəni normal insan həqiqətən yəni, tam sağlam bir insan bu əti yesə, yəni ölə bilər həqiqətən. Nəinki insan, hətta heyvan belə yesə, yəni pişik, it falan yesə, yəni ən azından zəhərlənə bilər həqiqətən. Yəni mən öz insanlığıma bu əti onlara vermirəm. Yəni pişiyə vermirəm. Yəni özüm qıymaram onu verməyə. Nəsə bu gördüyümüz əti JEK-dən verdilər və JEK-lə əlaqə saxladım. Bildirdilər ki, yəni onlarlıq bir şey deyil həqiqətən və yəni ümumiyyətlə onlara qurban payı gəlir və adət üzrə şəhid və müharibədə yaralanan şəxslər üçün nəzərdə tutulduğunu qeyd etdilər və əti oradan götürdüm. Bu əti də hətta özləri belə üzr elədilər, əti açıb baxmadığım dedilər. Həqiqətən də ət paketli bir halda idi, paketlənmiş bir halda idi. Və əti Ülvi adında deputatın göndərdiyim qeyd etdilər. Soyadını soruşdum, əlaqə nömrəsini soruşdum. Vermədilər. Baxın. Yəni, həqiqətən bu əti yemək ölüm deməkdir. Nəinki insan, hətta heyvan belə bu əti yesə. Yəni, həqiqətən çox üfunətli iyi var. Çox hal-hazırda üfunətli iyi var. Yəni, dözülməz bir iyidir həqiqətən. Hal-hazırda yəni, üzümdə maska var. Yəni, ətin iyinə az olsa qorunmaq üçün. Baxın. Verilər ət. Belə.